Hz. İsa'nın ölmadığına ait sübutlar. Quranda Hz. İsaleyhisselam'a kitabın, Tövrat'ın ve İncil'in öyrədildiyi bildirilir. Quranda Hz. İsa'nın ikinci dəfə gəlməsinə işarə edən məlumatlardan biri də ona Tövrat və İncillə birlikdə Quran'ın də öyrədilməsidir. Qovulmuş şeytandan Allah'a sığınıram. O zaman mələklər dedilər: "Ey Meryəm, həqiqətən Allah səni öz tərəfindən adı Məryəm oğlu İsa Məsih olan bir kəlmə ilə müjdələyir. O, bu dünyada da və axirətdə də şan şöhrətli və Allah'a yaxınlaşdırılmışlardan olacaqdır. O, həm beşikdəyikən, həm də yetkin çağında insanlarla tanışılacaqdır. Və salihlərdən olacaqdır. Məryəm dedi: "Ey Rəbbim, mənə bir insan toxunmadığı bir halda necə övladım ola bilər?" Allah dedi: "Allah beləcə istədiyini yaradır. O, Bir işin olmasını istədikdə ona ancaq ol deyir. O da olur. Allah ona kitabı, hikməti, Tövratı və İncili öyrədəcək. Bu kitabın hansı kitab olduğu çox vacibdir. Eyni ifadə Maida surəsinin 110-cı ayəsində də var. Qovulmuş şeytandan Allah'a sığınıram. Allah deyəcəkdir: "Ey Məryəm oğlu, sənə və anana olan nemətimi xatırla. O zaman səni müqəddəs Ruhla qüvvətləndirmişdim. Sən həm beşikdəyikən, həm də yetkin çağında insanlarla danışırdın. Sənə kitabı, hikməti, Tövratı və İncili öyrətmişdim. Quranda bildirilən digər ailəri araşdırdıqda, hər bir ayədə də keçən kitab ifadəsinin Qurana işarə etdiyini görürük. Ayələrdə Tövrat və İncildən başqa göndərilən son haqq kitabının Quran olduğu bildirilir. Hz. Davud (a.s.)-a verilən Zəbur da Köhnə Əhidin içindədir. Bununla yanaşı Quranın digər ayələrində kitab sözü İncil və Tövrat sözünün yanında Quranı ifadə etmək üçün istifadə edilmişdir. Qovulmuş şeytandan Allah'a sığınırım. Allah, ondan başqa ilah yoxdur. Əbədi yaşayandır. Bütün yaradılanların qəyyumudur. O, sənə kitabı gerçek olaraq ondan əvvəllərkiləri təsdiqləməsi üçün nazil etdi. Tövratı və İncili də O nazil etdi. Bizsənə özündən əvvəlki kitabları təsdiqləyən və onları mühafizə edən kitabı hak olaraq nazil etdik. Kitab sözünün Qurana işarə etdiyi digər ayələr isə belədir. Qovulmuş şeytandan Allah sığınır. Həm sizin öz içərinizdən ailərimizi sizə oxuyan, sizi günahlardan təmizləyən, kitabı və hikməti sizə öyrədən, hətta belə bilmədiklərinizi də sizə öyrədən bir elçi göndərdik. De Allah bu kitabı size teferruatıyla nazil ettiği halda mən ondan başkasını muhakim qəbul etməliyəm. Kitab verdiklərimiz bilirlər ki, o həqiqətən sənin Rəbbin tərəfindən nazil edilmişdir. Odur ki, şübhə edənlərdən olma. Biz kitabı sənə yalnız ona görə nazil etdik ki, onlara ihtilafda olduqları şeyləri bəyan edəsən. Və mömin zəmatı üçün doğru yol göstərən rəhbər və mərhəmət olsun. Sən bu kitabın sənə nazil olacağına ümid etmirdin. Bu ancaq Rəbbindən bir mərhəmətdir. Odur ki, heç vaxt kafirlərə arxa olma. Onlara oxunan kitabı sənə nazil etməyimiz onlar üçün kifayət deyilmi? Həqiqətən bunda iman gətirən adamlar üçün mərhəmət və ibrət vardır. Bu halda Həzrət İsa əleyhissalamə öyrədiləcək üçüncü kitabın Quran olduğu və bunun da ancaq Həzrət İsa əleyhissalamın axır zamanda dünyaya gəlişində mümkün ola biləcəyi açıq şəkildə görünür. Çünki Həzrət İsa Quranın endirilməsindən təxminən 600 il əvvəl yaşamışdır. Buna görə də yaşadığı dövrdə Quranı öyrənməsi mümkün deyil. Bunlarla yanaşı peyğəmbərimiz sallallahu əleyhi və səlləm hədislərində Həzrət İsa əleyhissəlamın dünyaya ikinci dəfə gəlişində Quranla hökm verəcəyini bildirməsi də bunun bir dəlildir. Ruh il Allahın kitabı ve benim sünnemle hüküm verir. Vefat eder. Bu ifadelerden de aydın olduğu kimi, Hazreti İsa (aleyhisselam) yenidən Yeruşaləminə gəldikdə Quranda bildirilən hökmlərlə hüküm verəcək. Hazreti Muhammed sallallahu aleyhi ve sellemin sünnəsini davam etdirəcək. Bu dialərlərdəki məna ilə tamamilə üst üstə düşür. Şübhəsiz ki, onun doğrusunu Allah bilir. Bu ayələrdə diqqət ediləcək başqa məlumat da. Hzrət İsa üçün bildirilən ifadənin əvvəlki mövzuda olduğu kimi başqa heç bir peyğəmbər üçün bildirilməməsi. Məsələn Hzrət Musaya Tövratın endirildiyi, Hzrət İbrahimə səhifələrin verildiyi, Hzrət Davuda Zəbürün vəhy edildiyi Quranda bildirilir. Və ya peyğəmbərlərin öz dövrlərindən əvvəl endirilən kitablar varsa, bu kitabları bildikləri xəbər verilir. Lakin peyğəmbərlərin heç birinə Öz dövrlərindən sonra endiriləcək bir kitabın əvvəlcədən onlara öyrədildiyi xəbər verilməlidir. Özündən əvvəl endirilən, özünə vəhyedilən və özündən sonra endiriləcək kitabı bildiyi xəbər verilən tək peyğəmbər Hz. İsadır. Bu da Hz. İsanın təkrar yerizinə gələcəyinin və ikinci dəfə gəldikdə özündən sonra vəhyedilmiş kitabla, yəni Quranla hökm edəcəyinin işarələrindən biridir. Həqiqətən doğrusunu Allah